Salam əziz uşaqlar. Bugünkü günlü, bugünkü dərsimiz mövzusu çevre ve dairədən ibarətdir. 5-ci sinif riyazat kursu üzrə dərsi aparır Məhəbbət Dadaşov Səlyan Şakirkən tam orta məktəbi. Bugünkü dərsimizdə biz sizinlə demək çevre haqqında dairə, onun mərkəzi, radius, diametr, vətər və mərkəzi bucaq anlayışlarını verəcəyik. Çevrə və dairə. Müstəvinin veriliş bir nöqtəsindən eyni məsafədə yerləşən bütün nöqtələrindən ibarət olan figura çevrə deyilir. Verilmiş nöqtə çevrənin mərkəzi adlanır. Dairə çevrə ilə hüdudlanmış müstəvi hissəsidir. Çevrə mərkəzi nöqtəsi ilə adlandırılır. Məsələn, mərkəzi C nöqtəsində olan çevrə. Bu mərkəzdir. Bu isə dairədir. Bu xətt isə çevrədir. Radius. Radius nəyə deyilir? Çevrənin mərkəzi ilə onun istənilən nöqtəsini birləşdirən düz xətt parçasıdır. Bu gördüyünüz SA parçası radius adlanır. Diametr. Çevrənin mərkəzindən keçməklə onu iki nöqtəsini birləşdirən düz xətt parçasıdır. Yəni bu çevrənin bir iki nöqtəsini birləşdirir və həm də mərkəzdən keçir. Bu parça deməli adlanır diametr. Vətər. Çevrənin istənilən iki nöqtəsini birləşdirən düz xətt parçasıdır. AB parçası çevrənin vətəridir. Və çevrənin diametri onun ən böyük vətəridir. Buradan keçən. Tutaq ki, əgər biz bunu yazmaq istəsək, onda bizim bax buradan buradan keçən diametri ən böyük vətər olacaq. Evet, özdə keçək. Mərkəzi bucaq. Təpə nöqtəsi çevrənin mərkəzində olan bucaqdır. A, S, B bucağı. Bu bucağın təpəsi S, tərəfləri A, S, B'si. Bunlar da çevrənin radiusları. Mərkəzi bucaq adlanır. Gəlin belə bir məsələni, tapşırığı nəzərdən keçirək. Vesobedin təkəri və ya ətrafımızda olan nümunələr üzərində çevrənin mərkəzinə, radius və diametrinə, mərkəzi bucağına uyğun gələn hissələri göstərin. Burada bu vesobedin təkəri bu çevrə şəklindədir. Mərkəzi təkərin mərkəzi çevrənin mərkəzidir. Buradan çıxan tellər bunlar çevrənin təkərin radiusları, çevrənin radiuslarıdır. Bunlar bu göstərdiyim bunlar çevrənin radiuslarıdır. Və ayrıca biz təkəri nəzərdən keçirsək, buradan keçən bunlar hamısı radiusdir, bunlar çevrədir, gördüyünüz kimi. Karuseldə də biz çevrə formasındadır, bizim karuselimiz çevrə formasındadır, mərkəzi buradır, bu nöqtədir. Buradan çıxan bu xətlər çevrənin radiusudur. Mərkəzi bucağı da biz burada göstərə bilərik. Məsələn, gəlin göstərək belə bir mərkəzi bucağı. Məsəl üçün, tutaq ki, burada mən belə göstərərəm. Bir mərkəzi bucaq, məsələn. Burada da göstərmək olar. Belə. Bu bir mərkəzi bucaq. Burada da biz göstərə bilərik. Məsələn, tutaq ki, burada əgər biz göstərmək istəsək,
Ve bu merkezden kiracı çıkardıran kiracı. Bu olur deməli mərkəzi bıçaq. Mərkəzi bıçaq. Növbəti anlayış məsələ daha doğrusu. Məsələ belədir. Şəkilə görə. Deməli burada bizdə şəkil verilir. Belə bir çevrədir. Bir diametrin 3 radiusun 2 vətərin 3 mərkəzi bıçağın adlarını yazın. İkinci al çevrənin diametri 10 cm, AC vətəri 7 cm olarsa, bıçaq AOC-nin perimetrini tapın. Yəni məsələni həll edək birlikdə. Əvvəla burada bir diametr hansıdır burada? Bax bu gördüyünüz AB diametridir. Yazılır. Diametr olsun AB. Bu oldu AB diametri. AB oldu diametri. 3 radius. OC, OA, OB. Deməli radiuslar hansılardır? Radiuslar gördüyünüz kimi şəkildə göstərdim. Burada da yazıram çətinliyi ilə də olsa radius hansıdır? Demək OC, OA, sonra bizə də OB. Bu da oldu. Deməli bu çevrənin radiusları. 1, 2, 3. Deməli 3 dənə radius var. 2 vətər. 2 vətərin deməli biz 2 vətərin adlarını yazın. Bizdə vətərlər hansılardır? Bu olsun 1, olsun 2. Şimdi de vətərlər haqqında deyim söhbət. Vətərlər görək hansılardır? Vətər yazaq. Çətinliyində olsa vətər. Deməli burada vətərin biri AC-dir. Bax bu gördüyünüz AC. AC bir vətər. Və ən böyük vətər bir də AB-dir. Hansı ki diametrdir orada yazılır. AB. Bir oldu 2 vətər. Gəl görək 3 mərkəzi bucaq hansılardır burada? Mərkəzi bucaq hansılardır? Deməli mərkəzi bucaq ya da mərkəzi sayacağım. Bucaq mərkəzi bucaq hansılardır? Deməli bax bu bir mərkəzi bucaq B O C B O C. Sonra bucaq burada ikinci bucağımız var A O C bucaq A O C ve nihayet bucaq A O B bucaq A O çətinliyini də olsa təkrar edirlər. Yazmaq çətindir. A, O, B. Birinci hissə məsələmizi biz həll elədik. Bizə ikinci hissə. İkinci hissədə də görə bizdən nə soruşur? Bizdən soruşur bucağın perimetri. Burada bucaq hansıdır? A, O, C. A, O, C bucağının perimetri 10. Tərəflərin uzunluqları cəmidir və yazaq P, P. Deməli, üç bucaq A, O, C, A, O, C bərabərdir. Demək, O, C plus. Demək, O, A
plus plus A S tərəfi. Deməli perimetr bildiyimiz kimi çoxsağlının tərəflərinin uzunluqları cəminə bərabərdir. Burada diametr 10 cm-dir. Deməli AB diametri gördüyünüz kimi 10 cm-dirsə, AB diametri 2 radiusdan ibarətdir. OB, OA radiusları. Bunların hər birinə 5 cm düşür. Deməli OB ilə daha doğrusu onda OC OC. Deməli əgər diametri 10 cm-dirsə, bax bura 5 yazıram. Bunun hərəsinə 5 cm düşür. Bu radiusları bərabər olduğuna görə deməli burada olacaq, burada da 5 cm. Burada da 5 cm. Və biz bunları bu qiymətləri burada nəzərə alsaq, burada da bir vətər 7 cm-dir. Deməli belə çıxır ki, bu da 7-dir. Onu da biz yaza bilərik. 5 plus 5 plus 7. 7. Bunları da cəmləsək, cəmləsək, aydındır ki, bərabər olacaq 17 santimetr. 17 santimetr. Deməli, həmin o bizim AOC-nin perimetri 17 santimetr elədir. Keçək növbəti bizdə çalışma nədən ibarətdir? Bir şəkildəki üst bucaqları hərflərlə işarələyin. Üst bucaqların hər bir tərəfinin çevrənin radiusu və vətər olduğunu yazın. İkinci halda belə soruşur ki, təpələri o mərkəz nöqtəsində olan bucaqları ölçün, bu bucaqların cəmi neçə tərəfdədir? Deməli biz burada bucaqların hərflərlə işarələyək. Əvvəlcə işarələyək. Götürək burada demək hələ bir bucağın göstərək əvvəlcə. Burada bax bir üst bucaq olayım. Olayım. Şimdi üst bucaq olayım. Deməli hələlik burada iki üst bucaq var. Və bu üst bucaqların təpə nöqtələrini yazaq. Məsələn, buraya yazaq A, buraya yazaq A, buraya yazaq B, B, buraya yazaq C, buraya yazaq uşaqlar D. Deməli, burada biz iki dənə üst bucaq aldıq. A, O, B, S, O, D. Bunların radiusunu və vətər, deməli vətərlərin yazar. Deməli burada radiuslar hansı lazım yazılır? Radiuslar radius hansı lazım? OA OA OB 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 sonra OC və OD OD keçək vətərləri də yazaq vətərləri vətər vətər görə vətərlər hansıları vətər. Demək, vətərlər hansıdır? AB, AB, parçası, sonra gəlir buradan, CD vətəri, CD vətəri. Demək, burada bizdən soruşulanlar biz qeyd edirik. Bucaqları ölçün. Bucaqları ölçün demək budur ki, bu bucaqların cəmin ağacıdır. Məsələn, götürək bu bucaq ölçülür, bu bucaq da ölçülür, sonra bu bucaq da ölçülür və bunları toplayırıq. Bu bucaq ki, bu bucaq gəldi məsələn, məsələn, tutaq ki, 30 dərəcə. 30 dərəcə. Bucaq ki, bu gəlsin, məsəl üçün 40
45 derece. 45 derece. Bu da olsun, misal olsun 105 derece. 105 derece. Onda bunları toplayanda biz görevi 51 nade 180 derece. Demek göre sonra bizden ne talep olunur? Böyle bir meseleyi tarafının uzunluğu demek kvadrat formalı olan kvadrat formasında olan kağız vereydi. En büyük diametri daire kesilmiştir. Demek ki bu kağız vereyden diametri daha doğrusu daire kesilir. Bu dairenin diametri neçə santimetre olar? Evvelen burada bu çevrenin biz diametrin göstərdiyi bu diametridir veya bu dairenin bu diametridir. Bu diametrine bu tərəflər istər belə götürsün, istər belə göründüyünün bərabərdir. Ya bu diametri götürsün, bu tərəflə, bu tərəf, bu diametri uzunluğunda olduğundan bunlar da bərabərdir. Bizden soruşur ki, nə qədər olar? Nə qədəri budur ki, gəlin bunu yazaq. Yani ki, həll edir. Əvvələn burada tərəfin uzunluğu 8 santimetre olduğundan buraya yazılıb 8, burada yazılıb 8, burada yazılıb 8. Oldu 8 santimetre. 8 santimetre. Bu eğer bu diametre ki var ha, bu mərkəzdən keçən ən böyük vətər. Bu buna bu tərəfə bərabər isə, yani bərabər olduğundan aydındır ki, diametri yani diametri D hərfiyle işare edirlər. Yani yukarı sınıflarda daha geniş keçirdik bunu. Diametri o da beraber olacak. Yani geçirir mesela AB tarafına. O da AB tarafına beraber olduğundan bu da olacak 8 santimetre. Keçək növbəti məsələmizə. Növbəti məsələdə nə soruşulur? Demək, belə bir düzbucaqlı verilir. Belə bir düzbucaqlı verilir. Düzbucaqlı gördüyünüz kimi düzbucaqlının tərəfləri, qarşı tərəfləri AB ilə CD-dir. Ve AD ile de BC var karşı taraflarda. Düzbucaqlı formalı lövhənin üzerine her birinin diametri santimetrik olan üç dairəli lövhə şeklinde gösterilen qaydada düzülmüştür. Düzbucaqlı ölçülərini tapın. Aydındır ki burada her birinin diametri məsələn bax bu 3 santimetrdir. Buradan burada 3 santimetrdir. Burada 3 santimetrdir. Bunda aydındır ki bunların üçü birlikte mənə razılaşarsınız 9 santimetre eləyər. Yani bu tərəf elədi 9 santimetre. Bu diametrede bu düzbucağının tərəfinə bərabər olduğundan oydundur ki deməli bu 3 santimetre eləyirdi. Düzbucağının eni 3 santimetre, uzunluğu da 9 santimetre. Gəlin bunları yazaq. Yani yazılı şəkildə verin. Deməli, bu diametri 3 buradayım. 3 buradayım. 3 də bu çevrənin diametridir. Aydındır ki, bunların 3-ü birlikdə toplanır. 3 plus 3 plus 3. Bu elədi, bu aşağı tərəf elədi. Deməli, 9. Burası elədi, 9. Bu hissedə bak burada 3 edilir. Deməli buradan belə çıxır ki düzbucağının eni yani AB bərabərdir 3 AD bərabərdir bura bərabərdir 9. Yani düzbucağının ölçüləri onun eni və uzunluğu
Öğren Öğbe.